Belə bir suala baxaq. Deyilir ki, A ədədinə aşağıda göstərilmiş əmrlər tətbiq olunur. Birinci nə tətbiq olunur? A ədədinə 1 əlavə etmək. Sonra ikinci, alınan nəticəni kvadrata yüksəltmək. Məsələn, biz hər hansı bir nəticə aldıq. Bu nəticəni kvadrata yüksəltmək. Üçüncü isə alınan nəticədən 2 çıxmaq. 2-ni çıxmaq. İndi burada deyir ki, bu əmrlər 1, 3, 2, 1, 3, 1. Ardıcıllığı ilə A bərabərdir 2. A-nı 2 verir bizə. Dəyişəninə tətbiq olunarsa A-nın sonda qiyməti nə olar? Baxın, burada 1 nədir? Üzərinə 1 gəlir. A-nı 2 götürmüşük. 2-nin üzərinə 1 gəlir. Olur 3. Deməli, bunu elədim. Üzərindən xətt çəkirim. Sonra 3-də nədir? 2 çıxmaq. 2-ni çıxdım. Qaldı 1. 3-ün üzərinə xətt çəkdim. 2-də həmin ədədi kvadrata yüksəltmək. 1-i kvadrata yüksəldirəm. Olur 1. Bunu da elədim. Sonra yenə 1 gəlir. Üzərinə 1 gəlməkdir. Aldığım son nəticənin 1-in üzərinə 1 gəlirəm. Alınır 2. Bunu da elədim. Sonra 3. 3-də nədir? 2 çıxmaq. 2-dən 2 çıxdım. 0. Bunu da elədim. 1-də nədir? Üzərinə 1 gəlmək. 0-ın da üzərinə 1 gəlirəm. Bərabər də olur 1. Və bunu da eləmiş oldum. Üstündən xətt çəkdim. Deməli, ən sonunda cavabımızı aldıq. 1 cavabı. Bu sualın cavabı oldu 1.